Tale Poladoğlu tərəfindən cənab prezident İlham Əliyevə müraciət. Müraciətimlə bildirirəm ki, oğlum Poladzadə Xəqani Tale oğlu bir il, iki ay düşmənlə üzbəüz təmas xəddində döyüş postunda hərbi xidmətdə olubdur. 04 avqust 2017-ci il tarixdə erməni hərbi birləşmələri tərəfindən qaraltı gəldiyini, şıqqıltı gəldiyini hiss eləyirlər. Oğlum və yanında iki əsgər. Əvvəlcə parol verirlər, sonra qışqırırlar, dayanmırlar. Ondan sonra xəbərdarlıq atəşi açır. Oğlum Poladzadə Xəqani Taleh oğlu. Artıq bunun heç birinə məhəl qoymayan qaraltı posta daxil olmağa cəhd göstərəndə hər ikisini oğlum güllələyir. Buna görə də oğlum Poladzadə Xəqani Taleh oğlunu Gəncə Hərbi Məhkəməsi 4 ay müddətinə barəsində qəti imkan tədbiri seçdi. Və bizə məlumat verdilər ki, oğlunuzun təhlükəsizliyini təmin edilir. Oğlunuz vətəni qoruyub, vətənə xidmət edib, şərəfli iş görüb. Satılmış, erməninlə əlbir olmuş əsgərləri parolu bilmədikləri üçün güllələmişdir. Bu da bizim, yəni, qaşqın həyatı sürmüş bir ananın övladı olduğu üçün, vətənə, xalqa məhəbbət olduğu üçün artıq bu qaraltını erməni hiss etdiyinə görə hər ikisini güllələmişdi. Buna görə də ağır cinayətlərin müstəntiqi İlham Babayev sonradan bu işi tamamilə mənbəyin dəyişir, güya bunu qəsdən öldürüb və istintaq müddətində lazım olan bütün materialları istintaqdan gizləyib. Dəfələrlə prezident aparatında olmuşuq, Respublika prokurorunda olmuşuq. Bizə elə belə vəd veriblər ki, gedin hər bir şey qanunu araşdıracaq. Ancaq Gəncə Hərbi Məhkəməsində iş birinci istansiya məhkəməsində olanda şahidlərin verdiyi ifadələr, göstərilən bütün göstərişlər hamısının bir-bir şahidi olduq və sonda hakim Vüqar Məmmədov 17 il azadlıqda mərhum etmə cəzasını kəsdi mənim oğluma. Bu qədər ədalətsiz, haqsız işə xahiş edirəm, köməkdarlıq edəsiniz. Vüqar Məmmədov ittihamın təsdiq elədiyi, istintaqın yazdığı ittiham aktını olduğu kimi köçürüb və axırda qərarını yazmışdı. Hörmətli prezident, əgər məhkəmələr azaddırsa, məhkəmələr müstəqildirsə, bəs onda nəyə görə məhkəmə müstəqil, azad vəziyyətdə vətənə, nə xalqına xidmət etmiş, qürurun qorumuş Azərbaycan əskərinə 17 il iş oxudu. Xahiş edirəm, sizdən yalvarıram, sizdən kömək istəyirəm. Çünki nə qədər müraciət etmişikdə hamısını Respublika Hərbi Prokurorluğuna yönəldirlər. Və Respublika Hərbi Prokurorluğunda General Şəfaət İmanov, İmanovun göstərişi ilə əsgər tutulmalıdır və ikinci bir söz ola bilməz. Və bununla da iş bitməlidir. Sizdən haqqı, ədaləti üzə çıxartmağa xahiş edirik. Və hal-hazırda oğlum Gəncə təcrizxanasında yatır, 3 gündə aclıq elan eləyib, heç bir xəbərimiz yoxdur. İlham Babayev bizə demişdi ki, ona elə maddə qoymuşam ki, ona 20 iş verəcəklər və onu türmədə öldürtdürəcəm. Əgər oğlumun başına türmədə bir iş gəlsə, buradan efir vasitəsilə sizə çatdırıram ki, Bunu İlham Babayev eləyibdir. Bunun da bu barədə də məlumatınız olsun. Və qeyd eləyim ki, istintaq müddətində, yəni bunu dedikcə İlham Babayev hər gün Şəmkirdə olur. Hər gün gün aşırı işin Bakıda hərbi prokurorluğunda tərk edir. Canının hayından işi saxtalaşdırdığına görə və bizim ərizələrimizin, müraciətlərimizin dayanmadığını görür və buna görə də
Tovuz rayonunda yerləşən 812 nömrəli hərbi hissənin hərbi komandanlığı ilə hər gün söhbət aparır. Əsasən də Vüsal Quliyev ilə ki, əsgər tutulsun, ikinci söhbət olmasın, hər bir şeyin üstü bastırılsın. Mən xahiş edirəm, mənim haqlı, ədalətli səsimə sizin haqlı, ədalətli göstərişinizlə köməkdarlıq ediləcəkdir. Dəfələrlə Respublikanın baş prokuroru Zakir Qərarova telegrama vurmuşuq, qəbul istəmişik. Heç bir cavab gəlməyibdir. Yönəldirlər hərbi prokurorluğa. Halbuki bu işi hərbi prokurorun müstəntiqi İlham Babayev meşoklarla pul alıb, oğlumu tutmaqla üstbastır eləyibdir. Çünki orada müstəntiq araşdırılmış ki, bizim rəhmətə getmiş hərbi quruluşçular gecənin o çağında saat 3-20 dəqiqə işləmiş, hardan, nədən, nə məqsədlə gəlmişdilər, nəyə görə gəlmişdilər, onların həm də ən ağır, ağır dərəcədə piyan olduqları aşkar edilmişdir. Biz dəfələrlə müraciət etdik, qəbirlər açılsın, onların qidalandığı qidalar ekspertə getsin. Maxı Əhmədovun, yəni rəhmətə getmiş əsgərin, Maxının üstündə sensirli telefon olub, sensirli telefonun Azərseldən son 6 ayda bütün mesajları çıxarılsın, danışığı çıxarılsın. Bunun heç birinə məhəl qoymadılar. Və hətta istintaqda avtomatın birini müstəntiq İlham Babayev gizləyir, ortaya çıxartmır. İstintaq müddətində uşağımızın xəbəri olmadan uşağımızın avtomatına əlavə patron yerdirlər. Biz bunu, bu ədaləti haqqı istəyirik. Ona görə sizdən, sizin rəhbərçiliyi etdiyiniz qurumlardan xahişimiz budur ki, göstəriş verəsiniz. Bu haqq işi ədalətli, qanunlu şəkildə həll eləsinlər. Hörmətli, rəhmətli ulu öndər Heydər Əliyev demişdi ki, vətən o vaxt sarsılır ki, günahkar cəzasız, günahsız cəzalandırılıb gelir. İndi günahsız cəzalandırılıb. Hakimlər prokurorun göstərişi ilə hərəkət edirlər. Prokuror nə desə onu deyirlər. Mən xahiş edirəm və təəssüf edirəm ki, hakim qərarı verəndə Azərbaycan Respublikasının adından verir. Sizdən kömək, ədalət, haqq istəyirik. Xahiş edirəm bizim bu ədalətli işimizə, ədalətli kömək verilməyinə sərəncam verəsiniz, göstəriş verəsiniz. Sağ olun, sizdən yenə də köməyi sizdən gözləyirik. Ümid edirik ki, bizə kömək edəcəksiniz. Siz həmişə xalqın tərəfində olmuşsunuz, haqqın, ədalətin tərəfində olmuşsunuz. Bu dəfə də biləcəyik ki, siz haqqın, ədalətin tərəfindəsiniz.